Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Ali və orta təhsil müəssisələrində koronavirusa yoluxma ilə əlaqədar bəzi sinif və qruplar 14 günlük distant təhsil rejiminə keçib. Maraqlıdır, 14 gün distant rejim yoluxma riskini minimuma endirə bilərmi? Mövzu ilə bağlı danışan infeksionist Nicat Əzimli qapalı məkanlarda virusun yayılmasının sürətlə baş verdiyini bildirərək, simptomların bədəndə özünü fərqli müddətdə və fərqli şəkildə göstərə biləcəyini deyib, qapalı şəraitdə koronavirus infeksiyasının bir şəxsdən digərlərinə ötürülməsi çox sürətlə baş verir. Təbii ki, virus mühitdəki insanlardan hamını yoluxdursa, belə hamında özünü simptomatik şəkildə göstərməyə bilər.